Mariupol'daki Azovstal zavodunda mühasirədə olan 1900'dən çox Ukraynalı hərbçi artıq təslim olub. Bu barədə Rusiyanın Müdafiə Naziri, Ordu Generalı Sergey Şaygu Nazirliyin kollegiya iclasında bildirib. Azovstal zavodunun mühasirəsi davam edir. Ukrayna millətçiləri tərəfindən orada saxlanılan mülki şəxslər zavodun ərazisindən təxliyə edilib. 85-i qadın, 47-si uşaq olmaqla 177 nəfər xilas edilib. Hər kəsə ixtisaslı tibbi və psixoloji yardım göstərilib. Zavodda mühasirədə qalan millətçilər təslim olmağa başlayıb. İndiyə kimi 1908 nəfər silahı yerə qoyub. Rusiya Silahlı Qüvvələri dinc əhalinin ölümünün qarşısını almaq üçün hər şey edir. Bunun üçün humanitar dəhlizlər daim işləyir. Xüsusi hərbi əməliyyat başlayandan bəri Ukraynadan 1,377 milyondan çox mülki şəxs Rusiyaya təxliyə edilib. Ukrayna hərbçilərini yerli sakinləri canlı qalxan kimi istifadə etməkdə ittiham edən nazir bildirib ki, Rusiya sərhədləri yaxınlığında qərb strateji istiqamətdə vəziyyət hərbi təhdidlərin artması ilə xarakterizə olunur. Son 8 ildə Amerika Birləşmiş Ştatlarının strateji bombardımancı təyyarələrinin Avropada uçuşlarının intensivliyi 15 dəfə artıb. İdarə olunan raket silahları ilə təchiz olunan Amerika Birləşmiş Ştatları gəmilərinin Baltik dənizinə səfərləri sistemli xarakter alıb. General həmçinin vurğulayıb ki, Rusiyanın Ukraynaya hücumundan sonra NATO-ya rəsmi üzvlük üçün müraciət edən İsveç və Finlandiya Kreml administrasiyasının hədəfindədir. Onun sözlərinə görə, Amerika Birləşmiş Ştatları və NATO-nun hərəkətləri səbəbindən Rusiyanın qərb sərhədində hərbi təhdidlər artmağa davam edir.